Əlbəttə var. Deməli, elə geri gəlmişkən, mənim belə bir xətrini çox istədiyim bizim futbolçu dostumuz var. İndi yəqin bizim tamaşaçılarımız arasında onu tanıyanlar çox olacaq. Nodar Məmmədov. Nodar Bəli. Məmmədov Azərbaycanın ən güclü vaxtilə sol cinah Bəli, müdafiəçisi bəli. olub. Yəqin tanıyırsınız, onu Tanıyorum futbolunu da əlbəttə. izləmişsiniz. Qarabağda oynayıb, Xəzər Lənkəranda oynayıb, Qəbələdə oynayıb, Azərbaycan millisinin Milisini şərəfini qoruyub. çaldı. İndi məşhur bir videoda var, Qaret Beyl'lə, misal üçün Nodar Məmmədovun videosu, o Vels Azərbaycan oyununda qeydə alınıb. İndi mən misal üçün Nodar Məmmədovun 36 yaş olmasına baxmayaraq, kariyerini davam etdirir, futbol kariyerini. Ancaq o qədər belə ağıllı futbolçu olub ki, o strateji düşünə bilən, ondan biz niyə istifadə edə bilmirik? Niyə görə biz bu şəxsləri önə çıxardıb, bunun kimi, bilirsiniz də dünyada ən güclü, təcrübəli trenerlər məhz müdafiəçilərdir. Niyə görə baxıram indi Şahdağ Qusar futbol klubuna desən keçib oynamaq üçün uğurlar arzu edirik hər bir halda hörmətli Nodar bəyə. Ancaq ümid edərdim ki, AFFA rəhbərliyi, Azərbaycan Futbol Federasiyası, Peşəkar Futbol Liqası bu cür istedadlı insanlarımızı həqiqətən də uşaqlığından illərini vermiş insanlar, təcrübəli insanları qabağa çəkin, qoyun gənc futbolçuları yetişdirə bilək, bir iş görə bilək. Yəni sizcə bunu necə həll edə bilərik? Bax, belə çox böyle yaralı ve ağrılı bir noktaya toxundunuz. Məsələn, Gürcüstan Avropa çempionatında çox möhtəşəm bir nəticə göstərdi də, düzdür mü? Əlbəttə. Avropanın 16 ən güclü klub yığmalarının sırasına daxil oldu. Ama niye? Mən belə az çox bilirəm deyin o ülkəni çox olduğuma Çox görə. özür istəyirəm, izləyicilərimiz yazıb ki, Zirək klubunun da adını çəkin, özür istəyir. Bəli, Tamamilə bəli, razıyam, bəli. Zirəni də təbrik edirik. Təbrik edirik, bizim klubların hamısını təbrik edirik. Bəli. Yəni, Gürcüstanın bugün Avropa çempionatında oynaması təsadüf nəticəsində olmayıb. Onlar uşaq məktəbinə yatırımlar elədilər 2000-ci illərdə. Hər kənddə, hər kəsəkdə bir uşaq məktəbi açdılar. Böyük akademiya, futbol akademiyaları yaratdılar. Böyük məşhur oyunçuları dəvət elədilər. O məşhur şəkil var idi, Ronaldo Məsələn, Gürcüstan Neapolda oynayan ən məşhur oyuncusunun uşaqlıqda məktəbin açılışında iştirak edib kimi. Azərbaycanda bu məktəblər olmalıdır və o Nodar bəy kimi insanlar da o məktəblərin başında durub uşaq yetişdirməlidir və salam. Bunun başqa çözümü yoxdur. İndi klubları başa düşürəm. Xaricdən legioner alırlar, pulu olan komandalar daha yaxşılarını cəlb eləyir. Klub adına da şərəfdir də. Bütün dünya belədir zaten. Məsələn, Britaniya klubları var ki, bir oyunçu Britaniyadandır, qalan hamısı xaricdəndir. Yəni, başqa ölkələrdəndir daha doğrusu. Yəni, bunu anladım, klubu anladım. Amma klub üçün də gərək daxili resurslar hesabına futbolçular yetişdirilər ki, yığmada sonra bunlar nəticə versinlər də. Biz yığmaya gətirib Afrikadan və yaxud da Asiyadan oyunçuları yığmaya gətirə bilmərik. Yaxı birini gətirərsən, ikisini gətirərsən. Fransadan təhlükəsin olur. Birini gətirdi, ikisini gətirdi sonra. Amma Azərbaycanın bu məktəblərin yaranması, futbol məktəblərinin, idman məktəblərinin yaranması, özü də ən vacibi də nədir? Pulsuz. Gürcüstanda istənilən kənddə futbol stadionları var və pulsuzdur. Pulsuzdur, yəni gedirsən pulsuz futbol da oynayırsan, hətta yazıla da bilirsən. Bizdə saatı 80 manat. Bəli, bizdə də pullandı və olimpiya mərkəzləri tikilib ölkənin hər yerində. Çox da uçulur, dağılır artıq baxımsızlıq ucubatından. Hər yerdə pulludur. Bunu pulsuz yerin gəlsin də uşaqlar. Gənc cəmatı da gəlsin, oynasın. Həm sağlamlıqdır. Narkomaniyaya qurşanacaq. Sigaretdən aralı qalsın, içkidən aralı qalsın, narkotikdən aralı qalsın. Gəlsin pulsuz futbol oynasın da. Bunun nəyi pisdir ki? Bax, indi o Nodar bəy kimi insanlar da belə məktəblərdə rəhbər olmalıdır və onlar 6-7 yaşlı uşaqları götürməlidirlər. Bu bir gündə olunmur ki, Əlbəttə 10 ildən sonra artıq bizdə ulduzlar yetişəcək. Tamamilə razı. 10 ildən sonra bizdə artıq İspaniya yığmasının Yamal. Yamallar yetişəcək. 16 yaşı Arda var. Gülərlər yetişəcək. Arda Gülərlər yetişəcək. 16 yaşı var idi adamın. Yəni, bax, bu məktəbsiz olmur. Məktəb üçün də peşəkarlar, peşəkar müəllimlər var. Hə, sən yığmaya gedib İtaliyadan, İspaniyadan, nə bilim, Almaniyadan məşqçi gətirə bilərsən. Normal, yığmada ola bilər. Sən hər uşaq məktəbinə gedib Alman məşqçi gətirib ona maaş verə bilməyəcəksən. O tələb olunan maaşı sən verə bilməyəcəksən. Amma Nodar bəy kimi də, məsələn, oyunçularımız var ki, beyin olaraq da, təcrübə olaraq da yaraşır əmin vəzif. İmkan yaradın. Normal şərait yaradın, onlar öz adına məktəb qursun və yaxud da klub adına məktəb qursun. Siz də dəstək verin. Və dəstək verin, akademiyalar qurulsun, futbol Bəli. Akademiyaları və 5 ildən, 10 ildən sonra siz onun meyvəsini zaten dərəcəksiniz. Məsələn,
İspanya klubları var, Barcelona Real'ın hamı tanıyır, Atletico Madrid'i hamı tanıyır, ama bütün başka Sevilla'sı olsun, başkaları olsun, Bilbao'sı olsun, onların məktəblərinin kazancıyla klubu saxlayırlar. Ajax. Ümumiyyətlə, dünyanın futbol məktəbi. Bəli, Hollanda klubları ümumiyyətlə belə də istehsal eləyir sanki. Bəli. Oyuncu istehsalı ilə məşğuldur. Amma bizdə demirəm ki, bugün Ajax səviyyəsində olsun, amma nəsə başlanılsın. 5 ildən, 10 ildən sonra bunun meyvələrini ölkəmiz görəcək. Əlbəttə, təsəvvür edin ki, gələn Avropa və yaxud da dünya çempionatına Gürcüstan da getdi, Ermənistan da getdi, Azərbaycan gedə bilmir. Bu yaxşı deyil axı. Yəni bu ən azından Azərbaycanın bu 10 milyonlu əhalidən 11 nəfər tapmaq asandır, nəinki 3 milyonlu əhalidən də, düzdürmü? Sırf riyazi olaraq. Deməli, məktəblər, özü də bizim millətdə də, xalqda da futbola sevgi sonsuzdur da. Həm populyar dünyada da, həm dünyada, həm Azərbaycanda ən populyar idman növüdür. Mən xalı sahalarda oynayırdım əvvəllər, indi də arada vaxtım olanda gedib oynayıram. Mən belə qəribə gəldə, yaşından asılı olmayaraq, gecə saat 11-ə, 12-yə qədər. Hə, 11-ə, 12-yə qədər insanlar gedir futbol oynayır. Bu sevgidən qaynaqlanır da, başqa nədən qaynaqlanır ki? Müəyyən, çox da böyük yatırıma da ehtiyac yoxdur. Müəyyən bir yatırım olub, onu daim dəstəkləyən bir sponsorlar olsa, uşaq məktəbləri, uşaq akademiyaları yaransa, bir müddətdən sonra biz də bunun meyvəsini görəcəyik, biz də bunun, necə deyərlər, uğurlarını hiss eləyəcəyik. Biz legioner hesabına klublarımızı ayaqda saxlamaq strategiyasından vaz keçməlidir. Bu taktika ola bilər, amma strategiya yox. Strategiya taktika olsun, alın, amma strateji olaraq öz kadrlarımızı yerləşdirək.